Salam əziz dostlar. Bu gün sizə maratonumuzun ikinci gününü çəkəcəyik. Maratonumuzun adı Həyatdır. Elə isə keçək videomuza. Həyatında bir uğur səpitmək istəyirsənsə, neqativ enerji dairəsindən qurtulmalısan. Həyatında öz həyatını kəşf etmək istəyirsənsə və, istəyirsə, və neqativ enerjiləri həyatından çıxartmalısan ki, öz həyatını kəşf edə bilərsən. Bəzən deyirsiniz ki, Mən necə kəşf edəcəyəm həyatımı? Neçə ildir neqativlərlə, neçə ildir, necə deyim, depressiya vəziyyətində olmuşam. Sən əslində həyatını kəşf edə bilərsən. Bədənindən neqativləri, depressiyaları çıxarda, əsl həyatını kəşf et. Bəzən deyirsən ki, özümə dəyər vermirəm. Özvə dəyər verməzsən ki, həyatında dəyərli şeylərin çox olmalıdır özünə dəyər vermək istəyirsənsə neqativ enerjini çıxart at və bu gündən sonra özünə dəyər ver. Və o dəyər verdikcə görəsən dəyər bir artacaq. Bir var, Çünki insan özünə dəyər verdikcə həyatı gəlişər, inkişaf edir və uğura gedər. Və sən hədəfi qoyursansə, hədəfi özün yaşayırsan. Başqası yaşamır. Həyatda bəzən neqativ şeylərlə qarşılaşırsan, gərəkliyi olduğu üçün olur. Ona görə təşəkkür edə, şükr edə. Şükr edəsən, həyatında həmişə pozitiv şeylər olacaq. Şükr edəsən, həyatında həmişə təvəssüm olacaq. Pozitiv bir insanı çəkmək istəyirsənsə həyata və pozitiv düşünməlisən. Və pozitiv düşünsən, istədiyin şeyi çəkəcəksən həyata. İnsan Çaynaqda yaşayırsa, cəinatın hər şeyini çəkə bilər. Məsələn, üçün tutaq ki, bir xəstəlikdən qurtulmaq istəyirsən və onu beynindən çıxardad, pozitiv şeyləri çək beyninə. Görəcəksən ki, həqiqətən həmin xəstəlikdən qurtuldun. Çünki səni o şeyə kodluyublar və həmin neqativ kodları qırdıqdan sonra özündə uğurlar, özündə nəticələr daha çox görəcəksən. O zaman beyninin neqativ enerjini çıxar, at Pozitiv enerjinin yükdə həyatda uğura ged. O zaman aşiqlə qal, sevgi ilə qal, tutqu ilə qal. Məni izlədiyin üçün sənə təşəkkür edirəm. Mənə abunə olduğun üçün sənə təşəkkür edirəm. Mənə like atdığın üçün sənə təşəkkür edirəm. Mənim kanalım sənin sayəndə böyüdüyü üçün təşəkkür edirəm. Bir mən özüm Üfüq təşkilatının e, rəhbərliyirəm. Sən də Üfüq təşkilatımızın zumunda çıxış eləmək istəyirsənsə 051 777 1937 nömrəsinə əlaqə saxla. 051 777 1937 nömrəsinə əlaqə saxla. Sən də Efek təşkilatı evində Zoom platformasında çıxış eləmək istəyirsənsə, 051 777 1937 nömrəsinə əlaqə saxla və öz xəyalını indidən kəşf et. O zaman aşkla, sevgililə, tutquqla Allah'a əmanət ol. Marafonumuzun 2-ci günü.